Bismillahirrahmanirrahim. Möhterem Müslümanlar, Recep ayının 15'i, Hazreti Peygamberin aziz nevesi, Hazreti Ali'nin ve Hanım Fatime'nin evladı, cennet cavanlarının bacısı, Kerbela kahramanı, Hanım Zeynep Salamullah Aleyha'nın vefat günüdür. Bu münasibetle sizlere başsağlığı dileyirik. Ve Hanım Zeynep Salamullah Aleyha'nın vefatı münasibetiyle o hanımın hayatına kısa bir bakış edeyim. Hanım Zeynep Salamullah Aleyha hicretin 6. ilinde Medine'de dünyaya gelmiştir. Hazreti Peygamber Salavatullah ona Zeynep adını koydu. Yani Zeynep, atasının zinneti. Hanım Zeynep Salamullah Aleyha 5 yaşındayken babası Peygamberi ve anası Hanım Fatime-i Zehra Salamullah Aleyha'nı itirdi. Hanım Zeynep Salamullah Aleyha Hazreti Ali şehadete yetende, Hicretin 40. ilinde təqribən 35 yaşı var idi. Hanım Zeynep Salamullah Aleyha'nın ömrünün en keşmekeşli bir dövrü kardeşi İmam Hüseyin Aleyhisselam'la birlikte Hicretin 60. ilinde Medine'den çıkıp üzü Mekke'ye, oradan da Kufa'ya giden bir yolda kardeşinin şehadet dövrüne düştü. Kerbala vakiyesinde Hanım Zeynep Salamullah Aleyha İmam Hüseyin Aleyhisselam'ın şehadetini, İslam'ın hakikatlerini diyar ve diyar Müslümanlara təbliğ elədi. Aşura'nın gününde İmam Hüseyin Aleyhisselam Hanım Zeynep'le bir neçə dəfə sağollaşıb, belə deyə, meydana gedəndə Hanım Zeynep Salamullah Aleyha'ya sözü belə oldu. Axırıncı dəfə Hanım Zeynep'le İmam Hüseyin vidalaşanda İmam Hüseyin Aleyhisselam Hanım Zeynep'e belə dedi. Bacı Zeynep, gedirəm, yolum şehadetdir, bir daha qiyamətdə görüşərik, amma səndən xahişim budur. Məni gecə namazlarında unutmayasan, gecə namazlarında məni yaddan çıxarmayasan. Bəli, Xanım Zeynep Salamullah Aleyha Kərbəlada İmam Hüseynin haqq şehadetində üç övladını fəda elədi Allah dininə. Kufəyə yola düşəndə və Şamda yol boyu Hz. İmam Hüseyin Aleyhisselamın haqqaniyyətini, İmam Hüseyinin şehadetini, İslamın həqiqət simasını Xanım Zeynep Salamullah Aleyha yol boyu insanlara çatdırdı, insanlara təbliğ elədi. Xanım Zeynep Salamullah Aleyha'nın Yezid'in sarayında dediği sözler heç vaxtı insanların yaddaşından silinməz. Xanım Zeynep Yezid'e İmam Hüseyin Aleyhisselamın şehadetinden sonra belə buyurdu. Ya Yezid, nə istəsən et, nə hilə bacarırsan işlət və nə düşmənçiliyin varsa göstər. And olsun Allaha, sənin üzərində olan bu pisləkə heç vaxt təmizlənməyəcək. Şükür olsun Allaha ki, cənnət gənclərinin sərvəri işini səadətlə sona yetirdi. Behişti Allah onlara vacib etdi. Allahdan istəyirəm ki, Allah onların dərəcələrini artırsın və öz rəhmətini onlara sayə etsin. Təbii ki, Yezid istirdi ki, Hz. İmam Hüseyin Aleyhisselamın şehadətini bir yolla insanların nəzərindən gizlətsin və bütün o günahları Hz. İmam Hüseyin Aleyhisselamın üzərinə atsın. Amma bu mümkün olmadı. Bəli, Xanım Zeynep Salamullah Aleyha təqribən hicrətin 63. ilində, Rəcəb ayının 15-də Şam şəhərində vəfat elədi və onun pak hərəmi bugünə qədər Şam şəhərində qəhrəmanlıq simvolu kimi müsəlmanların üzünə açıqdır. Əssalamu aleykum və rəhmətullahi və barakatuhu. Allah bizləri heç zaman dünya və axirət əhl-i beytdən ayrı salmasın.